Dünya görüşleri müxtəlif olan iki adam bir-birini sevə bilər? Bilirəm nə demək istəyir. Geç-geç görüşürük. O isə istəyir mən həmişə yanında olum, hər gün, hər saat. İstəyir qulluğunda durum. İstəyir biz deyib işi yola hamı kimi. İşdən gələndə arvadı qabağına çıxsın, çay çörəyini versin. İstəyir uşaqları olsun. Düzün özüm də istəyirəm. Amma işimlə bir araya sığmır bu istəyim. Bəlkə çıxım işdən. Gör ağlıma nələr gəlir. Özümü də gülmək tutur. Əvvəllər dil tapa bilirdik, indi olmur. Görünür belə həyat bezdirib Muradı. Axtarsam mən də bezmişəm. Bu uzun uzadı mübahisələrdən, güzəşlərdən bezmişəm. Güzəş deyəndə nə güzəşdi? Hər halda ya o, ya mən gəri həyata baxışmısı.